Çok xahiş edirəm ölkə başçımızdan. Bütün aidiyyatı qurumlardan xahiş edirəm. Dəstəyinizi əsirgəməyin. Müsir Elmanoğlu, 2-ci Qarabağ müharibəsinin veteranı. Mən prezidentimdən və dövlətimdən və dövlət işçilərinə xahiş edirəm ki, bu işi nəzarət altına götürsün və mənə kömək olsun. Çünki bu haqsızlıq, ədalətsizlik və prokurorun dövlət adamını məhkəmədə iştirak edib demək ki, Qarabağ döyüşçünü çölə buraxmaq olmaz baş kəsəndir, bu haqsızlığın biridir. Çünki mən torpaqlarımı qoruyuram və həmişə də hazırım qorumağa və can verməyə torpağıma görə hazıram. Və mən yenə də o sözü deyəcəm, deyirəm də Qarabağ Azərbaycandır, Yerevan Azərbaycandır. Baxmayaraq ki, harada mən yerləşirəm və hansı haqsızlıq mənə qarşı olunur. Mən dövlətimə də, prezidentimə də inanıram bəlsə. Allahu Akbar! Əgər tez bir zamanda Qasımlı Misirin azadlığı bərpa olunmasa, bax, Ukrayna səfirliyinin qarşısında bu aksiyalar silsilə şəklində olacaq. Bununla bərabər, digər dövlətlərdə fəaliyyət göstərən Ukrayna səfirliyinin qarşısında da Qasımlı Misir üçün azadlıq aksiyaları keçiriləcək. Biz bu günləri bura yığışmışıq ki, bir mənalı olaraq bütün dünya simayətinə çatdıraq ki, Qasımlı Misirin yanındayıq. Ukrayna hakimiyyətinə isə tələb edirik ki, bu məhkəmə prosesinin tam şəffaf şəkildə aparılmasına lazım qərarlar versin. Я такого не говорил никогда. Ваши руководители говорили. Закрывать глаза, это есть видеофиксация. Я прошу видеофиксацию. Сами пишите, просите видеофиксацию Шевченковского района, то, что прямо в суде озвучил Солодкин Сергей Юрьевич. Закрытие на своего руководства глаза на его превышение полномочий, это и есть преступление. Это в вашей же конституции написано. Не так? Смотрите, уважаемый прокурор, я командир первого взвода в Украине. На что защищал я? Не отдал ни одному русскому говно, блин, пройти в Киев. Если бы упал на щу, все бы прошли. 207-й батальон без оружия меня туда отправил, потому что я не гражданин Украины. Я стоял на этом посту. Из по 105 человек не даст резервная рота собрать. Я горжусь этим, что не дал Киеву пройтись. А ваше руководство говорит, что мы головорезы? Да я горжусь, что я головорез. Резу и русских здесь. Вашему руководству надо посадить, начиная с Венедиктова. Поэтому правильно сделали, ее убрали за преступление в этой стране. По мне тоже уголовное дело висит. Вы знаете как? Хотите видео покажу? Шестеро ментов, мусоров. Мне голову пистолетом тыкали, в багажник запихивали и вывозили в лес. А это от кого идет? От кого? У вас кто? От Авакьяна, который убежал и грабил эту страну. Кто вас обвинит? Кто у вас под ним выходит? Кто на меня говорит, что если на Ерван слово, тебя будет голова болит, или ты снизу? Кто четыре адвоката на меня? Ерван будет Азербайджан. Четыре адвоката ушли. Валерию угрожает. Почему угрожает моему адвокату? Я скажу, что он мой адвокат, он не на патриот своей страны. Он пошел, говорит, а вы сидите здесь, меня клеветали, они не защищают свою страну. А вы кто тогда? Вы кто? Мне объясните. Вы клялись, что будете защищать мирное население Украины. Вот ваша клятва. Здесь сидите в галстуках, в кабинетах, карманы набиваете, говорите, что тот головорез он воевал на Горном Карабахе. А сами говорите, какой-то именно любви к нации, любви к народу. А что вы не идете с автоматом? Я уважаю судью Тихасова, он пошел воевать с автоматом на себе туда. Я с первого дня хочу воевать или помогать этому народу. Потому что я за народ, за таких людей, как вы, народ не должен страдать. Мы воины справедливые слушаем. Мы турки. И мы не боимся с вас слов где-то сказать. Вы можете мне писать эксперт, но под вашу дудку я никогда не буду тебя поняли меня? Çox təəssüf edirəm. Azərbaycan səfirliyi, Misir Qasımlının həbsdən azad olunması və erməni şəhərindən qurtulması üçün ciddi şəkildə addım atmalıdır. Mən Diaspora Komitəsinə Fuad Muradova səslənirəm. Mən Xarici İşlər Nazirliyinə, hörmətli Nazir Ceyhun Bayramova səslənirəm. Səfirimizə səslənirəm orada. Bu insana kömək edin, bu erməni şəhərinə məruz qalıb. Və həbsdədir bugün. Ukrayna səfirliyinə rəsmən müraciət edəcəm buradan onun həbsdən azad olunması üçün sabah məktubla müraciət edəcəyik Ukrayna səfirliyinə ki, obyektiv araşdırılsın və həbsdən azad olunsun. O Qarabağ qazisidir həm də, biləsiniz, Misir bəy, Qarabağ qazisidir. Əlimizdən nə gəlir, hamı dəstək verməlidir. Özəlliklə, Diaspora Komitəsi, hörmətli Fuad Muradov, Xarici İşlər Nazirliyi, hörmətli Ceyhun Bayramov və səfirimiz, hörmətli Elmira xanım. Bu istiqamətdə
təcili tədbirlər görməlidir. Biz vətəndaşımıza sahib çıxmalıyıq, həm də Qarabağ qazisinə sahib çıxmalıyıq, həm də Azərbaycan insanına sahib çıxmalıyıq ki, onlar özlərini hansı ölkədə olmasından asıl olmayaraq güvənli hiss etsin. Və mən yenə dostu ki, deyəcəm, deyirəm ki, Qarabağ Azərbaycanı, Yerevan Azərbaycanı, baxmayaraq ki, harada mən yerləşirəm və hansı haqsızlıq mənə qarşı oldu. Mən dövlətimə də, prezidentimə də inanıram və bilirəm ki, inşallah... Qarabağ Azərbaycan, Yerevan Azərbaycan.